Mark Grayson, Invincible. İndi mənimlə gəl, yoxsa bu qadın öləcək. Məni eşitdin? Mark. Yox, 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 dayan. Sən kimsən? Adım Anissa'dır və mən Viltrum İmperiyasının agentiyəm. Əgər bu qadının başını bədənindən ayırmadan əvvəl aramızdakı məsafəni qət edə biləcəyini düşünürsənsə, buyur cəhd elə. Nə istəyirsən? İkimizin danışa biləcəyi bir yerə gedək. Yaxşı. Əgər ona və ya başqasına zərər verməsən, səninlə samada görüşərik. Tez ol. Yoxsa geri qayıdıb hamını öldürərəm. Əvvəl ondan başlayacağam.